50 ilin ağaclarını kəsdilər. 50 il yaşı olan ağacları. Yəni 5 ilin, 3 ilin ağacları deyil ki, yəni ki, bu sən bunu qurumuş döyüşüdü. Gəlsən bunu kəs, biz burada qanun iş görürük, amma qanun iş döyüldü nə yəni ki? Boyka tükəcirlər də. Ağacı saat Braziliyadır, haradır, orada meşə yanır. 80% deyir oksigeni o bıraxır. Bütün dünya qalxıb ayağa ki, onu söndürsün. Çünki oksigen yoxdur. Oksigen azalır, insan da oksigenlə nəfəs alır. İndi bir ağacı qırmaq gör nə deməkdir. Gəlib burada neçə dənə ağac var idi, hündür, bax, bundan böyük ağaclar. Onların hamısını qırdılar. Biz də əl-ələ qatdıq hamımız. Bura qaçqınlar vardı, 12 ailədir. Hamımız əl-ələ qatdıq, imkan vermədik. Onları qovduq burada. İndi də balaca ağaclar əkmişik, onları inkişaf edirik. Gələcəkdə həmin ağacların yerini verəcək.